Gəncədə Mikayıl Müşviqin 110 illik yubileyi qeyd olunub. Nəğməkar şairin ölməz xatirəsinə həsr olunan Səni Kim Unudar adlı ədəbi bədii məclisdə şəhər ziyalıları, ictimaiyyət nümayəndələri, şair və yazıçılar iştirak ediblər. Vurğulanıb ki, 20-ci əsr Azərbaycan poeziyasının ən görkəmli nümayəndələrindən biri olan Mikayıl Müşviq yaddaşlara nəğməkar şair kimi həkk olunub. Onun yaradıcılığında məhəbbət mövzusu əsas yer tutur. O, dünya ədəbiyyatı ənənələrindən ilhamlanaraq milli poeziyamızın təməlini qoyanlardan biri kimi Azərbaycan ədəbiyyatı tarixinə öz adını yazdırmağı bacarıb. Mikayıl Müşviq yaradıcılığı həm də klassik ənənələrə söykənir. O, 29 illik ömür yolunda özünü novator şair kimi təsdiq eləyə bilib. Azərbaycandan kənarda da Müşviq sevilir, oxunur. Müşviq həm də bugün nəğməkar şair kimi tanınır. Belə ki, onun yaradıcılığında geniş yer tutan məhəbbət mövzusu gənclərin, müasir gəncliyin ən çox sevdiyi şeirlərdir. Onun məhəbbət mövzusunda yazdığı şeirlərə çoxlu mahnılar bəstələnmişdir. Respublikamızın tanınmış sənət adamları onun mahnılarını sevə-sevə, çox böyük şövqlə oxuyurlar. Müşfiq həyatdan cavan getməsinə baxmayaraq, o ruhən Azərbaycan xalqının gələcəyi ilə yaşayıbdır, gələcək taleyi ilə yaşayıbdır. O bugün də var, sabah da var. Müşfiq həmişə Azərbaycan xalqının qəlbindədir. Mikayıl Müşfiq 20-ci əsr Sovet poeziyasının ən möhtəşəm simalarından biri olmuşdur. Yenilikçi, novator şair idi. Sovet rejimi Mikayıl Müşfiqdən Sovet ideologiyasını səviyyəsində poeziya tələb edirdi. Mikayıl Müşfiq isə milli mənlik şuurunun müdafiəçisi idi. Türkçülük, İslamçılıq, Turançılıq ideyalarının carçısı olmaq istəyirdi. Azərbaycan xalqını, Azərbaycan millətini, Azərbaycan oxucusuna çox möhtəşəm bir yaradıcılıq yadigar qoyub. Ölməz şairimiz Mikayıl Müşfiqin 110 illiyini təmtəraqla qeyd etməyi nəzərdə tutduq və inanıram ki, buna layiq olduq. Şairlərimiz, yazıçılarımız, şəhərin ən görkəmli insanları burada iştirak edirlər. Ədəbi bədii məclisdə Mikayıl Müşfiqin sözlərinə bəstələnən mahnılar ifa olunub, şeirlər səsləndirilib. Fidan Muradlı, Seymur Əlizadə, Gəncə.